Sən bilmirsənmi ki, məyər İrandan heç vaxt heç bir müsəlman ölkəsinə xeyir gəlməyib? Vəhabilərin bir hiyləsi var. Nə zaman şiələri vurmaq istəyirlər, İran nöqteyi nəzərdən məsələyə yanaşırlar və başlayırlar İranı vurmağa, tənqid etməyə, təhqir etməyə. Bunların əsl məqsədləri əslində şiəliyi vurmaqdır. Şiəlik İranda yox, Misirdə olsaydı bugün, misal üçün, başlayacaqlar Misiri vurmağa. Misirin haqqında nə gəldi, hədyanlar danışmağa. Və danışdıqları sözlərdən bir də nədir? İrandan heç kəsə fayda və xeyir gəlməyib. Sən bilmirsənmi ki, məyər İrandan heç vaxt heç bir müsəlman ölkəsinə xeyir gəlməyib? Bəli, Ermənistan faktiki olaraq Dağlıq Qarabağda etnik təmizləmə aparıbdır. Ermənistanda aparıb. Ermənistanda aparıbdır və Dağlıq Qarabağın ətrafında olan təmiz Azərbaycan rayonlarında etnik təmizləmə aparıb. Amma bir adam onları qınamır buna görə. Bir devlət onları qınamır. Dünyada bir devlət, bir Türkiyədən, bir də İrandan savayım, Ermənistanı təcavüzkar devlət kimi tanımır. Başa düşürsünüz yoxsa? Sən bilmirsənmi ki, məyər İrandan heç vaxt heç bir müsəlman ölkəsinə xeyir gəlməyib? Üçün İran üzərindən silahları gətirə bilməyiblər. Ona görə ki, İran bizim dost, qardaş ölkəmizdir. Ona görə ki, öz hava məkanını bağlayıb, bizim xahişimizi nəzərə alaraq, ona görə ki, istəməyib ki, onlar gəlib Azərbaycanlıları öldürsünlər. Sən bilmirsənmi ki, məyər İrandan heç vaxt heç bir müsəlman ölkəsinə xeyir gəlməyib? İran İslam Cumhuriyyətinə, sizin xalqınıza minnətdarıq ki, bizim bu faciəli devrimizdə, ağır devrimizdə sizin devlət tərəfindən, şəxsən sizin tərəfindən daimi nəzər diqqət və yardımı hiss edirik. Bugünkü burada olan xəstələrin bir qismi sizə məlumat verdilər ki, onlar İranın cürbəcür xəstəxanalarında müalicə olublar və sizə öz təşəkkürlərini bildirdilər. Bunlar hamısı bizim xalqların, ölkələrin, devlətlərin dostluq və qardaşlıq əlaqələrinin parlaq təzahürüdür. Deməli, Xomeyni İmdad Xeyriyyə Cəmiyyəti adı ilə bizim şəhid ailələrimizin övladlarına toy elədilər. Şəhid qızlarını gəlin köçürtdülər. Dəstək verdilər qazilərə. Şəhid ailələrinə sahib durdu və bununla bitmədi məsələ. Onlara cehizlər verdi. Qızı Gəncə şəhərində yaşayıram. Şəhid ailəsiyəm. Yoldaşım şəhid olandan buranın üzvüyəm. 94-cü ildən mən burada köməklik alıram. Çox minnətdaram. Həmişə gələndə vaxtı-vaxtına yardımımızı verirlər. Biz təşəkkür edirik. Demək olar ki, məktəbə gedən uşaqlarımıza da köməklik edirlər.